infeksiyalara səbəb olan bakteriyalar getdikcə dərmanlarla uyğunlaşır, antibiotiklər effektivliyini itirir və bu səbəbdən 2050-ci ilə qədər 39 milyondan çox insan ölə bilər. Bu araşdırma Lancet elmi jurnalında dərc edilib. Yeni nəsil bakteriyofaqların infeksiyaları məhv edib edə bilməyəcəyi haqqında suallara cavab axtarır. Bakteriyofaqlar, yəni təbiətdə bakteriyaları yoluxduran və məhv edən viruslardır. Belə viruslar əsasında dərmanlar hazırlanır. Onlar bir və ya bir neçə növ bakteriya üzərində hərəkət edir. Bakteriyofaq virusları insan hüceyrələrini yoluxdurmur və ya digər bakteriyalara zərər vermir. Onlar müəyyən bakteriyaları yoluxdurub orqanizm tərəfindən bağırsaqlar vasitəsilə xaric edilir deyə ekspert izah edib.